Mən 3 il bacıma həsrət qalmışam. Anamız rəhmətə gedəndən sonra xalamız götürüb saxlayıbdı o vaxtda bacıma. Biz ata himayəsində olmuşuq qardaşımla mən. Onun həsrətini çox çəkirdim. Deyirdim, bəlkə görməyəcəm nə vaxtsa yenə. Ürəyim istəyirdi, körpə idim də, balaca idim mən də. Atam rəhmətə gedənə qədər görmədim. Mən yadımdadır ki, atam bacımı çox görmək istəyirdi. O hər gecə yatanda da, duranda da arzu deyirdi. Arzunu çox istəyirdi. Kısmet. Görebilmeden gitti hayatım. Görebilmeden gitti hayatım. Kırk günden sonra bacım geldi. Arzu bana sarılandan sonra orada. Anasız olmadığımı hissediyorum. Anam için darxanı ben bacımı qucaqlayıram. Ondan qoxusunu alıram. Ana deyirəm da, mama deyirəm Arzuya. Körpə yaşlarının analığı örgəndi Arzu. Getdik bir yerdə yaşadı bundan sonra mini çevirdi, illər keçdi. Onun zəhməti ilə, öz əziyyəti ilə həyatını Arzu bizə həsr eləyibdi. Fədakarlıq eləyibdi də. Sən mənim dünyamsan, anamsan. Yaxşı ki varımsan, şeyimsən. Səni çox istəyirəm. Heç vaxt məni sənsiz qoyma. Təzdən yetim qala bilərəm. Ananız həmin gün nənənizlə bərabər yaralandı sizin qucağınızda. Dünyasını dəyişdi, getdi. Sonra 3 ay keçdi, kəndimiz alındı. İşğal olundu. İşğal olundu. İki bacı, bir qardaş, yetim. Çıxdıq kətdən. Atamın bacısı vardı Ağcabədidə. Atam bacımla qardaşımı götürdü, ora gəldi. Amma mən xalamla getdim. Niyə? Bilmirəm, Zahar, bəlkə də xalam da elə öz bacısının iyisini məndən alırdı. Deyə məni buraxmaq istəmirdi. Bacınız üçün, qardaşınız üçün, atanız üçün darıxmırdınız mı? Elə darıxırdım, Zahar. Amma çox uşaq idim, onda mənim 11-12 yaşım var idi. Və xalama deyə bilmirdim ki, çox darıxıram bacımdan, qardaşımdan ötürü. Bəlkə də çəkinirdim, deyə bilmirdim. Niyə çəkinirdiniz xalanızdan? Çox əsəb idi, onun evladı da olmamışdı. Siz xalanızdan qorxurdunuz mu? Qorxurdum. Ona görə deyə bilmirdim, Zahar. Amma darıxırdınız, görmək istəyirdiniz atanız. Elə darıxırdım. Yəni, sizə atanız bir ata kimi yaxşat olub. Əlbəttə ki, bacım qardaşım atamın yanındaydı. 3 il sonra atam dünyasını dəyişdi. Bacınız söylüyüb, gecələr belə atanız sizi sayıqlayırmış. Xəstə olanda deyib ki, tək arzum arzunu görməkmiş. Bəs Arzu Qarabağlı atasının dünyasını dəyişmədən öncə onunla görüşə bildi mi? Onunla danışdı mı? Onun bir son sözünü eşidə bildi mi? Yox, Zahar. Yox. Dəfnə belə gedə bilmədim. Mənə paran olmadı. Çox pis vəziyyət idi. Bax, bu kətdən, bu rayona, bu rayondan, bu qəsəbəyə, bu şəhərdən, o kəndə. İnanın, məktəbdən baxçaya, baxçadan məktəbə, məktəbdən obşitelə. Yəni, zülüm. Bir sözlə zülüm yaşamışam, zülüm. Həm ilə, həm anasızlıq, atasızlıq, bacı qardaş da yanımda yox. Mənə indi məlumat verirlər ki, Arzu Qarabağlı yalnız atasının 40-ında gedib atasını ziyarət edib. Düzdür, Zahar. Mən yanında olmasam da düşünürdüm ki, bacım qardaşım onun yanındadır. Amma siz bacınızın, siz qardaşınızın yanında olmamışsınız. Bacınız söylüyor ki, xəyal qururdum ki, nə olardı, elə bir gün olardı ki, mən bacımı uzaqdan da olsa görərdim. Düz deyir, Zahar. 3 il biz bir-birimizi görməmişik, Zahar.
3 il bir-birimizə həsrət qalmışıq. Artıq onlara mən qovuşanda elə bilirdim ki, mənim üçün bir yeni həyat başlayıb. Xalam götürdü, gətirdi onları da, qəyyumluğa götürdü. Üçümüzü də qəyyumluğa götürdü. Amma götürsə də zaur, bilirsən necədir? Heç zaman, heç vaxt, heç bir xala, heç bir bibi ananın yerini verə bilməz. Bizə baxsa da, bizi böyütsə də, o hissləri heç vaxt bizə yaşada bilməyib. Analıq hisslərini, o qayğını verə bilməyib bizə. Çox qorxurdu xalamızdan. Onun o qədər bir agresivliyi var idi ki, onu bizə göstərmişdi deyə. Necə göstərmişdi? Hətta o vaxt xalamız bizim yanımızda qalırdı. Mənim anam, atam kolxozçu idi də, gedirdilər kolxoza. İnan, o birdən gəlirdi, atam, anam qaydanda kolxozdan. Üzüm bağları var idi, onu işləyirdilər. O qaydanda deyirdi ki, bax siz çörək yemişsə, onlar gəlir süfrəyə oturanda çörək yeməyə, siz yaxınlaşmayın süfrəyə. Anama belə yaxınlaşmağa çəkinirdim o yanda ki, anamın qucağına gedim, anama sığınım. Anamın yanına gedim belə. O qədər döyüb. Bunu bir bacım bilir, bir qardaşım, bir də mən. Biz üçümüz bilirik ki, o nəyəsə acığı tutəndə bizi döyürdü. Bütün acığını bizdən alırdı. Sonra ailə qurdunuz, bir övladınız oldu, övladınıza ananızın adını verdiniz. Redaktorum mənə söyləyəndə ki, zavr 15 ildir ki, Arzu Qarabağlı öz qızından uzaqdır. O Gəncədə doğulub, Gəncədə dünyaya gəlibdir. Artıq 17-8 yaş olanda mən artıq Gəncədən çıxmışdım. Bir evdə yaşamırıq. Niyə? Səbəb nədir? Səbəb odur ki, Zaur, deyim də, o orada ilk qədəmlərini birinci sinifə orada gedib, Gəncə şəhərində getdiyi üçün. O artıq dedi ki, anam, mənim müəllimələrimdən ayırma. Təhsilimi burada davam etdirməliyəm. Mən ayrıla bilmərəm müəllimələrimdən, sinif yoldaşlarımdan. Elə belə... Siz o istəyi qəbul elədiniz, razılaşdınız, amma bir ana kimi heç bir gecə ondan qalmırsınız. 10 ildir artıq. Zahur gedib qaldığım vaxtlar da olur. Yəni, bir-iki gün onun yanında qalıram. Onu iyiləyirəm, qoxlayıram. Yerədən qaydıram. Artıq az qalıb Zahur. Martın inşallah 5-6-sı imtihan verir. Bitir bu, həsrətimiz bitir. Ana-bala həsrətinə son qoyuruq inşallah. Bax, indi hər halda bizə baxır. Hər halda baxır. Nə deyərdiniz buradan övladınıza? O mənim hər şeyimdir. Yəni, ürəyim bu saniyə belə lazım olsa ona, hazıram ki, ürəyimi balama verim. Bütün varlığımı balama fəda eləyim, qurban eləyim. O mənim hər şeyimdir. Gedib gələn nəfəsimdir, Zaur.